Merhabalar, iyi günler sevgili ve güzel kardeşlerim. Umuram her zaman sağlıklı ve mutlu olasınız. Neden insan depresyon olur? Neden insan depresyona girir? Bizim vücudumuzda ne ittifak düşür ki insan depresyona girsin? Sevgili ve güzel kardeşlerim, dünyada insanın tam devrenişlerinin hormonu var. Yani bizim vücudumuzda eğer... Gülmek hormonu açılmasa biz mutlaka gülə bilmərik. Açlık hormonu açılmasa bizdə yemək hissi gəlməz. Toxluq hormonu açılmasa biz yeməkdən doyma doymarık. Bizdə ağlama hormonu açılmasa ağlamarık. Yürüş hormonu açılmasa yürümərık. Baş bizim tam davranışlarımız bizim hormonlarımıza bağlıdır. Bizim mutlu olmamız da bizim hormonlarımıza bağladı. O zaman ki bizim vücudumuz düzgün çalışıyor, bizim bağırsaklarımız iyi çalışıyor, karaciğerimiz iyi çalışıyor. Onda bizim bedenimiz ve beynimiz de iyi çalışacak ve o mutluluk hormonları da açılacak. O insan ki depresyonu var, bu kişinin vücudunda yeterli serotonin hormonu yoktu. Serotonin hormonu neden olmuyor? Neden bizim vücudumuzda serotonin hormonu açılmıyor? Ya yeter olmuyor ve sebep olur ki biz depresyon olak. Güzel kardeşlerim, bunun çok farklı sebepleri var. Bazen stres ba sebep olur ki bizim vücudumuzda serotonin hormonu az olsun. Biz istesek mutlu yaşayak, sağlıklı yaşayak ve pozitif olak, mutlu olak mutlaka gere stresten uzak duracağı. Ne zaman stres soruluk? O zamanki geçecekte yaşayak ya gelecekte yaşayak. O insan ki geçecekte ya gelecekte yaşıyor, onun vücudunda stres hormonları açılır ve bu kişi şimdi de şimdini elden verir. İnsan şimdide de olanda, şimdi de yaşayanda e, mutlular ve onun vücudunda serotonin hormonu kolay açılar. Bez istesə sağlamlıqla yaşayaq, indi də yaşayacağıq. Keçəcəyi buraxacağıq, gələcəyi də buraxacağıq və şimdidən ləzzət aparacağıq. Sən indi də yaşayəndə var olan nemətlərini görüb və ondan ləzzət aparacaqsan və şükr edəcəksən. Amma indi də yaşamasan, məalesəf olmayan nemətləri e, istəyəcəksən. olanları görmeyeceksen, olmayanları göreceksen ve moral bozuk olacak. Senin vücudunda kortizol hormonu fazla açılacak. Ya adrenalin hormonu fazla açılacak. Bunlar fazla açılanda otomatik yani serotonin hormonu ve adrenalin hormonunun fazla açılışı sebep olacak ki serotonin hormonu düşük olsun ve biz mutsuz olalım. Ve bir sebebi budur. Güzel kardeşlerim. Bir ayrı sebebi bizim karaciğerimizin ve bağırsakımızın sağlığıdır. Çünkü serotonin hormonunun bir ham maddesi var. O ham madde nedir? Asit aminə triptofandır. Triptofan bir nö eee proteindir ki bizim karaciğerimizde üret edilir. Eğer bizim karaciğerimiz ve bağırsaklarımız sindirim sistemimiz sağlıklı olsa bu e, bu protein üretiləcək. Və bu üretiləndəndən sonra gedəcək peynimizə və beynimiz bu seretonun hormonunu ürətsin. Bəs bu da çox çox mühümmətdir. Gözəl qardaşlarım, bu seretonun hormonunun üretilməsinə sadəcə triptofan hormon eh aminasidi yetərli deyil, bəlkə onun eh i açılmasına, yəni seretonun hormonunun açılmasına ehtiyacdır ki bizim vücudumuza yeterli D vitamini ola. Eğer yeterli D3 vitamini olmasa gene bu açılmaz. Eğer e, ondan elava bizim vücudumuza magnezyum ihtiyacıdı. Eğer yeterli bizim vücudumuzda magnezyum olmasa eee gene bu serotonin hormonu açılmaz ve biz rahatsız oluruz. Peki biz istesek serotonin hormonu bizim vücudumuzda açılsın. Bizim vücudumuzda yeterli D3 vitamininde ihtiyaçtı. Ondan sonra daha ne ihtiyaç? Vitamin B grubu ihtiyaçtı. Güzel kardeşlerim, vitamin B grubunu genelde bizim boğarsağımızda şu probiyotikler üreter. Biz istesek bizim vücudumuzda yeteri vitamin B olsun, e, mutlaka yaşam terzimize, beslenme terzimize dikkat edecek ki bu arsaklarımız sağlıklı olsun. Bu arsaklarımız sağlıklı olsa yeteri probiyotikler ə bizim bu arsaqlarımızda olsa və biz onların bəsinlərini iyice yetirsək, bol bol lifli qidalar versək, prebiotiklər, eee yeməklərimizdə kullansaq, onlar onlardan bəslənəcəklər və bizim vücudumuzda vitamin B üretəcəklər və bu vitamin B bizim beyinimizdə gələcək bu serotoninin üretilməsinə bizə yardımçı olacaq. Eee ondan əlavə bəzən bir miqdar C vitaminə də ehtiyacdı e demirdə ehtiyaclı ki bunlar hapsı sağlamlı karaciyərdən və sağlamlı buarsaqdan qaynaqlıdır. Bəs istəsək bizim maralımız yerində olsun, mutlu olaq, e və yaşayışımızdan lezzət alaraq mütləqə lazımdır ki bizim buarsaqımız və karaciyərimiz sağlamlı olsun. Bəs istə e buarsaqımızın, karaciyərimizin sağlamlığı bizim eee mutluluğumuzda çox mühüm rolu var. Biz eləyə bilmərik karaziyerimizi sağlamadan, bu arsaxlamamızı sağlamadan mutlu olaq. Bəs mutlu olmağımıza mutlaka lazımdır ki bizim mutlu və sağlam sindırım sistemimiz olsun. Bəs bu da bu çox mühüm qonudur ki mutlaka gərək buna diqqət edək. Əgər biz bu qonullara diqqət etsək Bizim vücudumuzda yeterli bu probiyotikler aşağıda e, olacak. Probiyotikler vitamin B üretecek. Eee bizim vücudumuzdan toksinleri atasa, eğer bizim bağırsaklarımız sağlıklı oldu, karaciğerimiz de sağlıklı olacak, yeterli o amino asitlerini e, üretecek, gönderecek bizim beynimize ve bizim eee beynimiz bu asitamini triptofanı üretecek. Güzel kardeşlerim Bizim vücudumuzda serotonin açılması bir miktar bizim e, kanımızda e, yeteri testosteron olması yeteri e, esterozyon ve progesteron olması da lazımdır. Çünkü bunlar da bizim vücudumuzda eski olsa eleyebilirler ki bu serotonin üretilmesinde engel olalar ve bizim vücudumuzda sıkıntı yaradalar. Görürsünüz ki bizim vücudumuzun her yeri eee bir zincir kimi birbirine bağlantısı var. Bəs istəsək sağlamlıqla yaşayaq, mütləq bunlara diqqət edəcəyik. Hancı qidaları yeyək ki, bizim vücudumuzda eee bu serotonun eee üretilsin və bizim vücudumuz sağlam olsun. Bəs istəsək bizim vücudumuz sağlam olsun, mütləq bol-bol lifli qidalar yeyəcəyik, probiyotiklər yeyəcəyik. Bular bizim bu arsamızı, karaz yerimizi sağlayacak ve sebep olacak ki biz mutlu olalım. Ondan elava bazı gıdalar daha yardım eder bu e, bizim vücudumuzun sağlıklı olmasına. Mesela eee eleyebilirsiniz günde sabahlar bir tane e, elma yiyeseniz bu elma size yardımcı olur ki sizin vücudunuz serotonin üresin. Ya muz yemek sizin vücudunuza yardımcı olur ki ee, sizin vücudunuz serotonin üretsin. Ya avokado ya ananas. Bunlar hepsi bir gıdalardı ki bizim vücudumuzda serotonin üretmesine çok yardımcı olur. Ya bazı bitkiler de var ki bize daha çok yardımcı olur. Mesela lavanta bize çok yardımcı olur. Kedotu çok yardımcı olabilir. Melisa bize çok yardımcı olabilir. Gül ve gül suyu bize çok yardımcı olabilir. Biz bunlardan gafil olmayalım ve bunlarda yaşayışımızda istifade edek. İstesen daha çok harika olsun. Sen gül suyunu e, balı ve safranı karıştırıp bundan bir şuruplar yapıyorlar ki ona diri cullab. Bu insanın vücuduna çok e, sağlıklı olur. Her şey ki onun içinde biz eleyebilir gül, safran e, yağ hətta zəncəfil, eee buları qullana. Bu ürünlər eləyə bilər bizim beynimizdə serotoninun irətməsinə yardımçı olur. Məsələn bir happy cup qəhvəmiz var ki bu da bizim eee vücudumuzda serotoninun açılmasına bizə çox-çox yardımçı olur və e, bizim vücudumuz mutlu olur. Gözəl kardeşlərim, bizim çox zaman e, depressiyonun əlamətləri sadəcə mutsuz olmaq deyil. Çox zaman bizim bacaklarımızın ağrısı, belimizin ağrısı, çox baş ağrılarımız, e, halsız və mutsuz, enerjisiz olmamalarımız hepsi bizim vücudumuzda serotoninün azlığından qaynaqlıdır. Və çalışacağıq ki, yaşam tərzimizə, bəsənmə tərzimizə diqqət edək, ta bizim vücudumuzda bu serotonin hormonu düzgün açılsın və bizim vücudumuzu sağlamlıqla yapsın. Gözəl qardaşlarım, Bizim vücudumuza serotonin açılması ışığa da ehtiyacı var. Bəs lazımdır ki, gündə işığa çıxasan və işikli yerdə olasan təvezin vücudumuza serotonin asırsan. Hər zaman qaranlıq odadə qaldın, qaranlıq yerdə qaldın, sənin vücudunda serotonin hormonu açılmaz və sən məmnunsuz olarsan. Bir ayrı e, iş ki bizim serotoninin açılmasında çox təsiri var, hərəkətdir. Sevgili kardeşlerim, mutlaka yeterli harekete ihtiyacımız var ki bizim vücudumuza serotonin asalsın. Hareket olmazsa yeterli bizim vücudumuza serotonin açılmaz. Bu da çok mühim konudur. Bir ayrı konu ki bizim serotoninin açılmasında çok etkilidir yeterli uykudur. Eğer yeterli uyku uyumasan vücudun sıkıntıya girer ve senin vücudun e, mutsuz olur ve hazız olur əs istəsən hər zaman mutlu və sağlamlı olasan və sənin vücudunda o serotonun hormonu iyice salgılanana mütləqə yeterli uyquna diqqət edəcəksən. Sevgili kardeşlerim, sən sadə şəkərləri yesən ya sadə karbohidratları yesən, bu sadə karbohidratlar eee bizim qan şəkərimizi hızlı yüksəldir. Qan şəkərinin eee hızlı yüksəlməsinə səbəb olur ki bizim vücudumuzda ən sonun əsasında onu məsrəfə yetirsin. Ən sonunda açılması, onun məsrəfə yetirməsi səbəb olacaq ki, bizim qanımızda şəkər az olsun və bizim vücudumuzda, eee, eliyəbilir depressiya yarada və bu, eee, serotonun hormonunun açılmasına, eee, əngəl ola. Bəs istəsək hər zaman bizim vücudumuzda bu serotonun hormonu düzən, eee, düzgün açılsın. mutlaka terkipli karbohidratlar yiyeceksiniz ki onun şekeri yavaş yavaş kanınıza girsin ve sizin vücudunuzda sıkıntı yaratmasın. Bizim vücudumuzda ne ha bizim depresyon olmamız, bizim çok kulak sıkıntılarımız, kilo almalarımız, vücudumuzun çok şikayetleri bizim vücudumuzda kan şekerimizin hızlı yükselip ve hızlı yenmesidir. Bizim vücudumuzda kan şekerimizin hızlı yüksənməsi və hızlı yənməsi bizim vücudumuza çox ciddi sıxıntılar yaradar. Fast foodlar, şəkər və beyaz şəkər ürünləri, beyaz ekmek, beyaz un ürünləri məalesə bu şikayəti bizim vücudumuzda yaradar. Və istəsən sağlamlıqla və mutlu olasan, mütləqə beyaz şəkər, beyaz şəkər ürünlərindən, beyaz ekmek, beyaz un ürünlərindən, fast foodlardan uzaq duracaqsan. Da həmişə sağlamlıqla və mutlu olasan. Sağlığına diqqət et və həmişə sağlamlıqla və mutlu qal.